işğaldan azad edilmiş Kəlbəcər rayon ərazisində xidmət edirik. Ali Başkomandanımızın göstərdiyi diqqət və qayğı nəticəsində şəxsi həyatımız bütün növ təminatlarla təmin edilmişdir. Burada xidmət etdiyimiz üçün hər bir təminatla təmin olunmuşuq. Komandirlərin verdiyi əmr və tapşırıqları layiqincə yerinə yetirdik. Vətən keçində duran bir əsgər kimi işğaldan azad olunmuş torpaqlarda xidmət etdiyim üçün fəxr edirəm.